17 ildir Çeçenistana rəhbərlik edən Ramzan Qadırovun hakimiyyəti sona çatır. Hər halda Kremlin onun yerinə namizədi də məlumdur. Bu bir anda Rusiya hakimiyyətinin rəğbətini qazanan Abdi Aladinovdur. Qadırovun əvəzlənməsinə əsas səbəb isə onun səhhətində yaranan problemlərə görə siyasi fəaliyyətindəki səmərəsizliyi göstərilir. Amma ekspertlər başqa səbəblərin olduğunu da deyirlər. Novaya qazeta Europe iddia edir ki, Kreml artıq Çeçenistanın hazırki rəhbəri Ramzan Qadırovun əvəzləyicisini tapıb. Bu, Axmat xüsusi təyinatlı dəstəsinin komandiri general-mayor Abdi Alaudinovdur. Keçmiş polisin Rusiyanın rəğbətini necə qazanması da maraqlı faktor. Alaudinovun sürətli karyera yüksəlişinin ilk mühüm siqnalı 2023-cü ilin dekabrında hakim Vahid Rusiya Partiyasının 21-ci qurultayındakı çıxışında müşahidə olunub. O, Putinə dəstək ifadə edib. Bundan başqa, ənənəvi dəyərlərə sadiq qalan Alaudinovun Kremli yeganə güc strukturu adlandırması Rusiya hakimiyyətinin ona etibarını artırıb. Wagner qruplaşmasının keçmiş üzvlərindən bir neçəsinin Axmatın xüsusi təyinatlı dəstəsinə cəlb olunmasında da Alaudinovun rolu olub. Bundan az sonra Putin onun Rusiya Müdafiə Nazirliyinin Hərbi Siyasi İşlər üzrə Baş İdarəsinin rəis müavini vəzifəsinə təyin edilməsi haqda sərəncamı imzalayıb. Bu personaj ölümsüz deyil. Qadırovun əvəz olunması Kremlə az da olsa çətinlik yarada bilər. Çünki onun qurduğu rejim çətin əvəz olunur. Bu artıq lokallaşmış mövzudur. Onun övladları tərəfindən əvəz edilə bilməməsi də Alaudinova imkan yaradır və Putin bundan istifadə edəcək. Yeni namizədləri maliyyələşdirmək və Çeçenistanda həmin hakimiyyət modelini saxlamaq Kremlin marağındadır. Alaudinovun irəli gedərək Çeçenistanda rəhbər vəzifəsinə gətirilməsi Rusiyanın Qafqazla bağlı yeni strateji planları baxımından da önəmlidir. Məsələ burasındadır ki, bu addımla Kreml İçkeriyə və böyük ehtimal bütün Şimali Qafqaz uğrunda mübarizəni bərpa etmək üçün əlavə imkanlar qazanmaq niyyətindədir. Qadırovun Çeçenistanı artıq özünü tükəndirir. Siyasi tərəfdən baxsaq, o əvvəlki funksiyasını artıq yerinə yetirə bilmir. Çeçenistanda vətəndaşlar və hakimiyyət arasında hələ də münaqişələr baş verir. Bütün bunlarsa onun hakimiyyətdə qalmasının heç bir məna kəsb etmədiyini göstərir. Aluadinov isə müsbət nümunədir və Rusiya siyasi model standartlarına uyğun gəlir. Düşünürəm ki, Qadırov siyasi və əqli cəhətdən zəifləsə də, o yenə də hakimiyyət uğrunda mübarizə aparacaq. O ki, qaldı Qadırova yayılan məlumatlara görə onun tam sağalmasına ümid yoxdur. Ona mədəaltı vəzinin nekrozu diaqnozu qoyulub. Həmçinin bildirilir ki, 2023-cü ildə Qadırov qəbul etdiyi dərmanın həddindən artıq dozası səbəbindən medikamentoz komaya düşüb. Bundan sonra həkimlər Qadırovun vəziyyətini stabilləşdirə biliblər. Lakin onun beyninin müayinəsinin nəticələri Qadırovun qohumlarını sarsıdıb. Qeyd edək ki, Ramzan Qadırovun 2007-ci ildə hakimiyyətə gəlməsi ilə Çeçenistanda Orta Əsrlər Əmirliyini xatırladan siyasi sistem qurulub. Bu o deməkdir ki, bölgədə hakimiyyət Qadırovun klanının əlində cəmlənir və həmin ərazidə Ümumrusiya qanunları işləmir. Üstəlik, həmin klana daxil olmayan şəxslərin maddi rifahı və karyera yüksəlişi mümkün deyil. Hər halda baş verən proseslər onu deməyə əsas verir ki, Rusiya 17 illik Qadırov hakimiyyətinin bitməsi üçün real addımlara başlayıb. Amma mürəkkəb siyasi vəziyyət hökm sürdüyü halda əks addımın İçkeriyanın azadlığı uğrunda mübarizənin yenidən alovlandırılması da mümkündür.